Mən ülkədən xahiş elədim ki, mən dedim ki, heç vaxt belə bir şey ekranda göstərilməyib. Dedim, Yaşar müəllimin rol dəftəri mənə maraqlıdır. Qalıbmı? Hətta rol dəftərləri bir aktyor üçün o qədər əzizdir ki, belə bir cəmli sözlər, aforizmlər də yaranıb. Deyir ki, aktyor ailəsində problem olanda, ayrılanda o deyir ki, ayrılan aktyor yoldaşı öz həyat yoldaşına deyir ki, aha, onu da istəyirsən, bunu da istəyirsən, bəlkə rol dəftərlərim olan şkafın açarını da verim sənə. İndi o bir Yaşar Nuri'dən danışırıqsa, mən inanın ki, bu saat əllərim toxunur, hazırda özümü çox qəribə hiss edirəm ki, bu Yaşar müəllimin rol dəftəridir. Və sizində yazılıb sənət iksiri. İstəyirəm, baxım, görüm ki, Savişını sekretlə yazıb. Bəli, tamamilə məxfi. Mən sizə bir söz deyim, Dilara xanım. Deməli, Yaşar Nuri həqiqətən də aktyor, xalqın sevgisi. Amma mənim anamın ona, onun, yəni sənət fəaliyyətində çox böyük rəhmə xanım, çünki bəli. Evdə xanım bilirsiniz ki, həmişə həyat yoldaşına stimul verəndir. Ona necə o sözümün qüvvəti deyir, şair arvadı gərək yarım şair olsun ki, şairi başa düşsün. Yəni o mənim atamın belə hasan görünməyinə kənardan yəni bilirsiniz, heç asan görünmürdü. Çox çətin xasiyyət olub. Yəni bəzən mən deyirdim ki, mama sən necə dözürsən bunlara? Mən dedi, gedişinlə məşğul ol. Yəni yox bala. Necə dözmüsən? Balaca yuxarı məhlədən siz elə bilirsiniz, bilirsiniz miyə bilirsiniz adı nədir sizin? Yataq miyə bilirsiniz? Ludovik. Ax, onu alana qədər bilirsən nə bu da məsafə, Rəhimə xanım nələr çəkib? 80 manatdan gəlib 8000 ayda maaş çıxıb. Deməli, mənim anam deyir ki, siz balacaydınız, bunu da danışım. Astrovskidə deyir, biz yaşayırdıq. Balaca bir otaqda mənim bacım, atam, anam deyir ki, mən deyir, orada yeri Ağmenlə işarələmişdim. Mən də dedim ki, bir verişə danışıb, mən sonra bunu işdim. Dedim, sən onu niyə eləmişsin? Deyir, atan tamaşadan yorğun arğın gələndə o ağ rəngdə hansı işarələdiyim yerlərdən siz keçməyəsiniz. Çünki onlar səs salırdı. Yəni, mənim anam atamı belə çox sevib. Biz də deyik, qızım, tamaşası qoyub, bir də işitsin onu, xaiş edin. Deməli, köhnə evimizdə, Astrovskidə, haradakı o cır-cır səslər gəlmirdi, o yeri anam Ağmelindən işarələmişdi ki, biz həmən yerlərdə ayağımızı basıb keçməyək ki, atam oyanmasın, yatsın. Bu, Yaşar müəllimin öz dəst xəttidir. Bəli. Baxın, görün. Xəttə bax. Xəttə baxın. Həmişə istəmişəm. Yazıcı xəttidir. Arasinyom Rajdeniya Yaşar arasından düşdü. Aha. Kimsə onun ad günü yazıb deyəsən, qalıb içində. Bəli. Bunu hamısını mama saxlayıb. Aha. Bağda nə boyda arxiv var. Bəli. Bu Yaşar müəllim öz rol dəftərini bunu yazırdı öz dəst xətti ilə. Bəli. Kim yazdı bu məktubu? Erik, Vaybors Vahidov. Və bu Axundovun komediyaları üzərindən məxsus və yalnız Yaşar Nuriyev üçün televiziya mono tamaşasının dəftəridir və rejissoru yazıb ki, televariantının müəllifi və çox güman ki, rejissoru V. Həsənov, Vaqif Həsənov. Ay... Nə gözəl yazıbdır. Deyir ki, Axundov o, yəni Axundov əl vurduğu məsələlərin hamısından qan qoxusu gəlirdi Mirzə Cəlil Məmmədquluzadə. Burada eyni zamanda o vaxtlar belə deyək də, məktublar yazırdılar tamaşaçılar. Bu tamaşadandır. Mən də orada rol almışam. Bu sənsin. Yaramaz filmində. O da mənim balaca qız. Bu isə biz görüşmüşdük. Hə, bu sizlə. Mama o fikri necə axtardı? Allah səhəmə rəhmət eləsin. Bunu görüşmüşdük biz filarmoniyada. Bəli, bəli. Bir xatirə şəkli çəkdirdik. Nə gözəl ki, bu şəkli çəkdirdik biz. Və Yaşar müəllimə gələn məktublardır. Tamaşaçı sevgisi ilə gələn yazılan məktublardır. Təbii ki, yazıb ki, birini oxuyacağım sizə. Hörmətli məktub,
O vaxtın məktubları belə yazır. Əvvəla salam. Əziz olan Yaşar Nuriyev, sizə məktub vasitəsilə əziyyət verən insanlarda nəzakətə bax. Bunu itirmişik. Əvvəl necə yazır, hörmətli məktub? Əvvəla bir sərəfin halını soruşmaq istəsək, məlumunuz olsun ki... Sən Allah oxu bəkdən, qoy o TikTok-dakilər, sonra sosial şəbəkətlə bir utansınlar. Qramatik səhvlərlə... Sizə məktub vasitəsilə əziyyət verən Məmmədov Ramiz Musaoğludur. Mən sizin haqqınızda çox eşitmişəm. Həm də sizin aktorluq rolunuza vurğunam. Məktubu sizə yazmaqda sizinlə yaxından tanış olma, mənim sizə olan hörmətim və məhəbbətimi bildirməkdir. Bu mənim sizə ikinci məktubumdur. Hörmətli Yaşar Nuriyev, məncə bu dünyada çoxu dost qazanmaqdan üstün heç bir şey ola bilməz. Mənim arzum idi ki, siz Gəncəyə qastrol səfərinə gəldiniz, sizinlə Gəncədə tanış olardım. Ancaq məcburam ki, məktub vasitəsilə tanış olam. Bax, belə sevgilərini bildirən, bu cür nəzakət göstərən tamaşaçılar vardı və qızıyla... Mənim ən sevdiyim şəkildir o. Ən sevdiyim, evdə də onu böyütmüşəm. Bəli. Qoymuşam. Hər dəfə bax, ad günümdürüm mən. Bəli, və bu yerdə istəyirəm ki, Yaşar Nuri yaradcılığı haqqında ən gözəl söz elə onun yaratdığı xarakterlərdir, obrazlardır.